Lənkəran şəhər Rövşən Bədəlov adına 9 nömrəli tam orta məktəb 1971-ci ildə yaradılıb. Hazırda 71 müəllim 495 şagird heyəti ilə fəaliyyət göstərir. Ötən zaman ərzində təhsil müəssisəsinin binası köhnəlmiş, şagirdlərin təhsil almalarında müəyyən çətinliklər yaratmışdır. Bu məqsədlə, Lənkəran-Astara Regional Təhsil İdarəsi Məktəbi mövcud imkanlar çərçivəsində alternativ fəaliyyətini başqa təhsil müəssisəsində davam etdirmək üçün imkanları dəyərləndirir və məktəbin 1 kilometr məsafəsində yerləşən Lənkəran Şəhər Azər Məhərrəmov adına 7 nömrəli məktəbə yerləşdirilməsi ilkin mərhələdə uyğun hesab edilib. Ölkəmizdə təhsilin inkişafı və maddi-texniki bazası hər zaman dövlətimizin diqqətindədir. Qeyd edək ki, Lənkəran Şəhər Azər Məhərrəmov adına 7 nömrəli tam orta məktəbi 2022-ci il mart ayında əsaslı təmirdən çıxmış 99 müəllim və 1166 şagird sayı ilə fəaliyyət göstərir. Lənkəran Astara Regional Təhsil İdarəsi üzrə 2023-cü ildə bir sıra təhsil müəssisələrində əsaslı təmir olmaqla ümumilikdə 90-dan yuxarı təhsil müəssisəsində təmir tikinti işləri həyata keçirilib. Ötən həftə Lənkəran şəhərində yerləşən şəhər 10 nömrəli tam orta məktəbinin fəaliyyəti şəhər 2 və 4 saylı məktəblərdə təşkil edilmişdir. Belə ki, məktəbin şagirdləri tədrislərini həmin məktəblərdə davam etdirirlər. Digər təmirə ehtiyacı olan məktəblərdən biri Lənkəran şəhər 9 saylı tam orta məktəbidir. 9 saylı tam orta məktəb 1971-ci ildə fəaliyyət göstərir və məktəbdə 495 şagird təhsil alır. Onların təlim tərbiyəsi ilə 71 müəllim məşğul olur. Regional Təhsil İdarəsi tərəfindən şagirdlərin təhsilinin daha da yaxşı şəraitdə qurulması üçün onların şəhər 7 saylı tam orta məktəbinə köçürülməsi planlaşdırılmışdır. Yaxın günlərdə şəhər 9 saylı tam orta məktəb fəaliyyətini Lənkəran şəhər 7 saylı tam orta məktəbində davam etdirəcəkdir.